Salam əziz izləyicilər, əziz qardaşlar. Hər kəs xoş gördük. 4 may 2025-ci il. Buyurun, baxın əziz izləyicilər. Gördüyünüz bu iki baş yanı balalı mallar satılır. Video axıra qədər baxın. Hər ikisi haqqında məlumat verəcəm. Gördüyünüz bu birinci mal, mal sahibi dediyinə görə 7 gündür doğub. Altında simental dişi balası var. Yəni simental dişi bala ilandır. Mal sahibi deyir, özü də təmiz qırmızılardandır. Gün ərzində səhər axşam 2 evniyə 14 litr təmiz süd verir. Gördüyünüz bu malın qiymətinin sahibi 3300 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm real alıcılar əlaqə saxlasın. Gördüyünüz bu ikinci mal isə mal sahibi dediyinə görə 10 gündür doğub. Bunun da altında sarı ala dişi balası var. Yəni dişi bala ilandır. Buyurun, baxın əziz izləyicilər. Gün ərzində səhər axşam 2 evniyə mal sahib deyir 12 litr təmiz süd verir. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu malın da qiymətin 2800 manata deyir, aşağı yeri var.